Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. 3 dəqiqə. Sizcə bu çoxdu yoxsa azdı? Mən bilmirəm. Amma mən bilirəm ki, bu video təxminən 3 dəqiqə çəkəcək. Bu videoda mən məlumat vermək istəyirəm ki, bizim dünyada nə qədər çoxlu hadisə baş verəcək siz baxdığınız 3 dəqiqə ərzində. Siz videoya baxdığınız zaman bizim dünyada 750 uşaq dünyaya gəlib, hansılardan 339 nəfər uşaq isə kasıb ailədə doğulub, 320 nəfər vəfat edib, onlardan 105 nəfər müharibədə həlak olub, 5 nəfər isə intihar edib. Siz videoya baxdığınız zaman 25 milyon siqaret çəkiləcək və 21 insan siqaretdən öləcək. Siz videoya baxdığınız zaman 1770 yeni sayt yaradılacaq, YouTube-da isə 225 saat video yüklənəcək, Facebook-da 5 milyon yarım like qoyulacaq, Instagram-da 117 min şəkil yüklənəcək, 450 milyon e-mail göndəriləcək internetdə, hansının ki 80% spamdır, Google-da 7 milyon yarım axtarış sorğusu olacaq, internetdə isə 4072 terabayt məlumat göndəriləcək. Siz bu videoya baxdığınız zaman Apple şirkəti 211.320 dollar qazanacaq, Microsoft 124.740 dollar pul əldə edəcək, ortalama hər insan 5 qəpik pul qazanacaq. Siz bu videoya baxdığınız zaman dünyada 27 insan biləcək ki, spit xəstəsidir, 105 insanda xərçəng xəstəliyinin diaqnozu deyiləcək. Siz bu videoya baxdığınız zaman ortalama 36 dəfə gözünüzü qırpacaqsınız, sizin bədəninizdə 18 milyon kimyəvi reaksiya olacaq, sizin ürəyinizdən 15 litr qan keçəcək, 42 dəfə nəfəs alacaqsınız, sizin daxilinizdə 900 milyon hüceyrə öləcək. Siz bu videoya baxdığınız zaman 250 mindən çox insan cinsi əlaqədə olacaq, 280 nəfər evlənəcək, 430 nəfər təzə yerə köçəcək, 2500 stəkan çay içiləcək. Siz bu videoya baxdığınız zaman havaya 180 ədəd təyyarə uçacaq, bizim dünyaya 18 milyon yarım kilogram karbon qazı atılacaq, 7 milyon yarım yeni zibil yaranacaq, 5250 ağac kəsiləcək. Siz bu videoya baxdığınız zaman şimşək 1080 dəfə yeri vuracaq, 15 dəfə zəlzələ olacaq. Siz bu videoya baxdığınız zaman 660 min ulduz görülən kainatda yaranacaq, 4500 ədəd ulduz patlayacaq və varlıqlarını dayandıracaqlar. Siz bu videoya baxdığınız zaman bizim günəş sistemi kosmik boşluqda 43 min yarım uçacaq, bizim kainat 13500 kilometr genişlənəcək. Və bu 3 dəqiqə bitti, izlədiyiniz üçün təşəkkür edirəm. Başqa nələr olur 3 dəqiqə ərzində bilmək istəyirsinizsə rəylərdə suallarınızı verin.